Müsahibim İnsan Hakları Evi Fondunun regional meneceri Anna Bonde ve regional koordinatoru KATERİNA Şpasovadır. Studiyamıza hoş gəlibsiniz. My guests are the Regional Manager of the Human Rights Foundation, Anna Bonde, and the Regional Coordinator, KATERİNA Şpasova. Welcome to our studio. Siz hər ikiniz dünən Azərbaycanın Şirvan zonasına səfər edibsiniz, insanlarla görüşübsünüz, yerlərdə maraqlanıbsınız. Vəziyyəti necə qiymətləndirirsiniz? Həmin zona bilirsiniz ki, sel baskınlarından əziyyət çəkmiş zonadır. Yesterday you both visited Shirvan region of Azerbaijan, where the victims of the flood, Kerleva floods live, and you met people there and you were interested about their problems. How would you appreciate the situation? KATERİNA xanım, buyurun. The situation actually was one step worse than we would have expected. We know about the fact that compensations are not being paid to people, that they really have to live in very unhealthy and socially unacceptable conditions. But we also learned that the authorities do some of these atrocities on purpose, and that is absolutely unimaginable. The level of corruption that is in Azerbaijan is much deeper than we would have imagined. We know, and it is inherent to many states, to many countries, that there is high-level corruption. But the degree to which state money gets stolen before it actually reaches the people that suffered, that should have received the money, is so low or so negligible that we would have probably not imagined that if we didn't speak to the people on the site. Deməli, orada vəziyyət bizim gözlədiyimizdən hətta bir addım da aşağı səviyyədə idi. Yəni, vəziyyət orada çox mürəkkəb idi. İnsanlar sağlam olmayan bir şəraitdə yaşayırdılar və dövlət tərəfindən onlara qarşı amansızlıqlar bizim təsəvvür etməyəcəyimiz dərəcədə idi. Mən burada yəni ki, gözlədiyimizdən daha yüksək səviyyədə korrupsiyanın şahidi oldum və onu deyə bilərəm ki, onlar hətta bu kompensasiyanı almalı olan şəxslərlə dövlət nümayəndələri heç danışmırlardı. Buyurun. So we were also there to support the Gura movement since we last week issued a statement about Oktay Gulyayev, and we demanded his release and compensation, and it was 42 organizations within the Human Rights House network in several countries which were demanding that the authorities release him, because he was only defending the rights of the people and really try to restore their rights and to ensure that they will have a fair compensation, and he used the system for this. So it is important to support the regional activists and regional movements, and we also see a need to strengthen the legal aid and legal assistance in the region. Mən həmçinin yəni Kür təşkilatı haqqında və onun koordinatoru Oktay Gülyayev haqqında danışmalıyam və onu deməliyəm ki, biz onun azad olması haqqında bəyanat yazdıq. Çünki biz bilirik ki, Oktay Gülyayev orada yəni hüquqları pozulmuş insanların hüquqlarının bərpası və onların ədalətli kompensasiya alması uğrunda mübarizə aparırdı. Və biz ümumilikdə həmin regionda yaşayan insanlar üçün hüquqi yardımın yüksəldilməsini, artırılmasını istəyirik. Yəni, siz qeyd etdiniz ki, 42 sizin regional təşkilatınız Oktay Gülyayevin həbsdən azad edilməsindən bağlı hökumətə müraciətini imzalayıbdır. Mən bir məsələni də sizdən eşitmək istəyirəm. Siz dediniz ki, biz gözlədiyimizdən daha çox, yəni insanlardan daha çox aldıq, yəni bu insan hüquqlarının pozulmasından bağlı. Kimlərlə görüşdünüz? Sizə hansı şikayətlər edilər? Nə dedilər? Kompensasiyanın verilməməsindən bağlı. Niyə vermirlər? Səbəb nədir? So, you just mentioned that 42 institutions signed a statement to this state about the release of Oktay Gülyayev and fair compensation to the flood victims. You said that you met a higher level of corruption in that region than you expected. Whom did you meet and who did you talk to? And
did you learn about the reasons why don't they give compensation to the people? We know about the situation of corruption in Azerbaijan, but it is always important to meet people and hear their individual stories to understand the whole picture. And several of the people we met yesterday, maybe 40 citizens from the region, they were complaining that they have not been given compensation, they have not been given reply to their requests to the authorities. So it is important to document what they have gone through and what kind of violations they are talking about, and inform the authorities about it. And this is what the regional organizations are assisting them with, and we think this is really important. Deməli, biz əslində Azərbaycan o regionda olan və ümumiyyətlə korrupsiyanın yüksək səviyyədə olması ilə bağlı bilirdik. Sadəcə bunu, yəni ki, bir sənədləşdirmək üçün biz orada insanlarla görüşməliydik. Biz hardasa 40 vətəndaşla orada görüşdük və danışdıq və onlar bizə kompensasiyanın verilməməsi ilə bağlı şikayətlərini bildirdilər və dedilər ki, onların dövlətə olan müraciətlərinə dövlətdən cavab gəlmir. Və biz onların ümumiyyətlə nələr yaşadığını və onların hüquqlarının hansı şəkildə pozulması üçün haqqında tam bir təsəvvür əldə etmək üçün və onu sənədləşdirib dövlətə müraciət etmək üçün onların özləri ilə şəxsən danışdıq. And it's also not transparent because some has got compensation and some has not got compensation. So it is not any official, it's not transparent. Və biz orada şəffaflığın olmamasının da şahid olduq. Çünki vətəndaşlardan bəziləri kompensasiya almışdılar, bəziləri isə almamışdılar. Yəni ki, vəziyyət bu cür idi. Şəffaflıq müşahidə olunmurdu. Maraqlı cəhətlərdən biri də budur ki, həmin insanlarla bağlı siz vəkillərlə məsləhətləşmələr aparmaq istəyirsiniz, proqram həyata keçirmək istəyirsiniz. Bu proqram nədən ibarət olacaqdır, Anna xanım? One interesting point is that you want to carry out the program by consulting advocates about the state of those victims. And what is the aim of the program? What can you tell about this program? We think when we were there we saw that it is a need for more lawyers to go to the region to listen to the victims of the violations. So we would like to, we are running a distance learning project for lawyers from several countries, Russia, Belarus, Azerbaijan, Ukraine, Moldova. And in Azerbaijan right now, 20 lawyers take part in this program. And we would like to use these lawyers, these new lawyers as well, and involve them in the activities of the regional organizations, because we know it is a lack of lawyers in Azerbaijan. Deməli, biz əslində həmin vəkillərin regiona gedərək insanların vəziyyəti ilə yaxından tanış olmasını istəyirik və biz Ukrayna, Moldova, Azərbaycan kimi dövlətlər üçün vəkillərin məsafədən təhsil proqramını həyata keçiririk və Azərbaycandan 20 vəkil burada iştirak edir və biz istəyirik ki, həmin vəkillər gedib regiondakı araşdırmalarda iştirak etsinlər. So we will coordinate this with other national Azerbaijani human rights organizations and regional organizations already working in the region. Və biz bu işlərimizi Azərbaycan digər qeyri-hökumət təşkilatları ilə, insan hüquq müdafiəsi təşkilatları ilə və regionda araşdırma aparan təşkilatlarla koordinasiya edəcək. Sualım KATERİNA xanımadır. Siz regional koordinatörsünüz Belarusda, Ukraynada, Moldovada və Qafqazda işləyirsiniz. İnsan haqqlarıyla bağlı regionda vəziyyəti necə görürsünüz? Son illər müsbətə doğru dəyişmələr harda olubdu, mənfiyə doğru dəyişmələr harda olubdu? Müqayisə edə bilərsinizmi? My question is to you, Catherine. You have been working in Belarus, Ukraine and in Caucasus, and did you see any positive change in these regions? And which positive changes and which negative changes did you see? Positive changes, the first thing that comes to my mind is during the Armenian elections that just took place 2 weeks ago. We have observed first how the election observers and human rights defenders were able to conduct their work during the elections, and they were basically not hindered.
They could ask their questions, they could follow the process. There was basically no violence. And that was a very big step from, let's say, time 3-4 years ago. Also, they hold a peaceful protest or demonstration after the elections, and the police was really doing their job, observing that there was no disorder or no violence, but they, again, didn't intervene with the protest. Deməli, regionda müsbət dəyişikliklərdən birincisini Ermənistanda 2 həftə bundan əvvəl tutmuş parlament seçkilərindən göstərə bilərəm və qeyd edə bilərəm ki, orada mən seçkilərdən müşahidəçilərin və insan hüquqları müdafiəçilərinin öz işlərini çox rahatlıqla həyata keçirdiklərinin şahidi oldum. Və hətta bu seçkilərdən sonra bir etiraz aksiyası da oldu ki, orada polis yalnız öz vəzifə borcunu yerinə yetirirdi və aksiyaya çox kəskin müdaxilə etmirdi. As for Belarus, which I know well and I've been working there for 5 or 6 years, it's hard to say any positive development because the control over the country is stricter and stricter. Now they also started to control the leaving of people from the country, the borders. So now the activists can't even leave the country to tell the international society what is happening inside Belarus. There has been a major setback in the political situation. It was connected with economic crisis, because economic crisis, of course, brings big social movement, and people are unhappy with what is happening in the country. They are ready to protest more. Therefore, the state had to really step in very strongly. Belarus is different than Azerbaijan. To my understanding, it is a tighter control of everything in the country, but at the same time, they do obey at least basic standards. When they want to hinder activists' work or political parties' work, they will use law, they will use police. So it is expectable what the steps could be, and it is within some framework of law. No, that's in Belarus. That's in Belarus, yes. While in Azerbaijan, the violence that is being used, absolutely without any court decisions, even people without uniforms can beat journalists up. That is uncomparable, and it's very dangerous. And Deməli, Belarus mənim ən yaxşı təcrübəm olduğu ölkədir, çünki mən burada 5-6 il müddətində işləmişəm. Amma deyə bilmərəm ki, Belarusda hər hansı bir müsbət dəyişikliyi var, çünki bu ölkədə hələ də dövlətin güclü nəzarəti var. Onlar hətta vətəndaşların ölkədən çıxmağına belə nəzarət edirlər ki, bu da insan hüquqları müdafiəçilərinin ölkədən çıxaraq Avropa ictimaiyyətinə öz problemlərini çatdırmasına əngəl yaradır. Azərbaycanla müqayisədə onu deyə bilərəm ki, Belarusda bu nəzarət, dövlət nəzarəti nə qədər də olmasa qanun çərçivəsində yerinə yetirilir. Yəni ki, qanun qəbul olunur və ona görə də onlar hər hansı bir məhdudlaşdırmanı həyata keçirirlər. Azərbaycanda isə belə deyil. Burada hətta mən şahid olmuşam ki, etiraz aksiyalarında polis formasında olmayan şəxslər də zorakılıq törədirlər. Bu çox təhlükəlidir. Unfortunately, we have seen that also in Georgia. It has been more difficult to gather and to do peaceful assemblies. So the police has also violently dispersed protests and demonstrations in Georgia last year. So it is a concern that the situation is also deteriorating, or we can see some of the same trends in the neighboring countries of Azerbaijan. Gürcüstanla bağlı bunu qeyd edə bilərəm ki, mən orada keçən il insanların sərbəst toplaşaraq hər hansı bir tədbir keçirmələrində ki, problem yaşadığını gördüm. Çünki polis orada zorakılıq tətbiq edərək onların dağılışmasına səbəb olurdu. Və ümumilikdə götürəndə, regionda təkcə Azərbaycanda deyil, qonşu ölkələrdə də vəziyyət pisləşməyə doğru gedir. So we have asked the UN Special Rapporteur on Freedom of Assembly and Association to look especially into the region, to the Caucasus region, and to react to the violations
when it comes to restrictions of freedom of assembly and association. Aha. Deməli, mən həm də BMT-nin sərbəst toplaşmacı xüsusi məruzəçisi ilə də görüşdüm və ondan xahiş etdim ki, yəni ona müraciət etdim ki, bu regionda ki vəziyyəti nəzarət etsinlər, müşahidə etsinlər və burada yəni ki, sərbəst toplaşma azadlığına qoyulan məhdudiyyətlərlə bağlı öz yəni tədbirlərini görsün. Mən bir sual vermək istəyirəm KATERİNA xanıma, yenə regional koordinator kimi. Regionun insan hüquqlarına hörmət edən ulduz ölkəsi hansını hesab edirsiniz? Deyək ki, Ukrayna, Moldova, Belarus, Kafkas. Which of these countries do you think respects human rights best? Moldova, Ukraine, or Caucasus countries? Well, I think the only two that we can consider at all would be Moldova, maybe Ukraine these days. With Ukraine, the situation is also getting worse after the last elections, but the civil society is rather strong and they are fighting back, so the development is, I think, open. Moldova also made a major political change in the direction of European integration, so there is an open space, while in the other countries, because of the political situation, I think the expectations are more that it's going to get worse rather than better. But also in Ukraine, we need improvements because they have arrested political opposition. I mean, Tymoshenko is in jail, and she claims that she has been ill-treated in prison. And as the European Union, I mean, several international organizations have demanded her release. So also in Ukraine, we have seen a negative trend the last year. Aha. Bu ölkələrdən, yəni ki, hansısa birini konkret olaraq üstün tutmaq çətindir. Yalnız Moldova və Ukraynanı burada fərqləndirmək olar. Amma Ukraynada da keçən parlament seçkilərindən sonra orada biraz vəziyyət yəni ki, yenə pisləşməyə doğru getdi. Ancaq orada güclü vətəndaş cəmiyyəti var və onlar mübarizə aparırlar. Moldovada isə yəni onların Avropa inteqrasiyası ilə bağlı yüksək müsbət siyasi dəyişikliyi vardır. Ukraynada yəni ki, bu biz mənfi dəyişikliyi qeyd edərkən Tymoshenkonun, yəni müxalif lider Tymoshenkonun həbsini qeyd etməliyik və o qeyd edirdi ki, həbsxanada onda yəni ki, kobud rəftar olunur, hüquqları pozulur. Buna görə də Beynəlxalq İnsan Hüquqları təşkilatları onun dərhal azad edilməsini tələb edirlər. Amma insan haqları təşkilatları Azərbaycanda çoxsaylı vicdan məhbusu tanıyıbdır və onların da həbsdən azad etməsini tələb edirlər. Azərbaycanda bu sahədə vəziyyəti necə qiymətləndirirsiniz? Müxalifət iqtidar münasibətlərini. International human rights organizations recognize many political prisoners and prisoners of conscience in Azerbaijan. And how would you assess their current state? I mean, the relations between the opposition and the authorities? Yeah, we know that Amnesty, they have acknowledged 18 prisoners of consciousness, but they have also said that there are many other prisoners in jail, and Council of Europe has said that it's up to 70. We think that it is important to release the political prisoners and to make sure that they have access to lawyers, that make sure that they have fair trials and that people get compensation for the time they have been sitting. We think that the cases from last year, that they are fabricated, politically motivated, and we are especially concerned about the human rights defenders in prison and the journalists being held behind bars. Amnesty International təşkilatı Azərbaycanda 17 vicdan məhbusu tanımışdı. Lakin bunların sayının yəni ki, çox olduğu iddia edilir və biz onların dərhal azad olunmasını tələb edirik və bundan əlavə onların ədalətli məhkəməsinin qurulmasını
Yəni ki, əgər qanunsuz yerə həbs olunublarsa, buna görə də kompensasiya almalarını vəkillərlə təmin olunmasını tələb edirik və qeyd etmək istəyirəm ki, Azərbaycanda yəni ki, əsas problemi insan hüquqları müdafiəçiləri və jurnalistlər yaşayırlar. So we were observing the trial of Bakhtiar Hajiyev on Monday, and it was a very short court hearing, and the court did not take into account the appeal, and we have asked for his release together with the other prisoners that have been held since last March. Biz bazar ertəsi günü Bəxtiyar Hacıyevin məhkəməsində iştirak etmişdik və bunu müşahidə edirdik və biz orada çox qısa məhkəmə prosesinin şahidi olduq. Hətta onlar şikayətçinin şikayətinə belə yəni nəzərə almadılar. Biz deməli keçən mart ayından bəri Bəxtiyar Hacıyevlə birlikdə həbs olunan şəxslərin azad olunmasını tələb etdik. Siz Azərbaycanda son, yəni bu Eurovision çərçivəsində müxalifətin etiraz aksiyalarını müşahidə edibsiniz. Nə gördünüz? Burada insan hüquqları sahəsində hansı qeydlər aparıbsınız? You've been observing opposition protests during Eurovision 2012 Song Contest. What notes did you take about these protests? We have seen, we were observing the protest on Monday the 21st, and we saw that the police used violence against the peaceful demonstrators from the opposition, and it is unacceptable that this violence is used and that people are taken into buses and during like some days before the Eurovision, because according to the agreement the member states of the Council of Europe they should respect the freedom of expression, and this is also a deal when you host the Eurovision, that you should respect the freedom of expression for everyone. Biz mayın 21-də, yəni bazar ertəsi günü bir etiraz aksiyasına müşahidə etdik və orada polisin zorakılığına şahid olduq. Onlar dinc etiraz edən şəxsləri avtobuslara doldururdular. Bu yəni qəbul edilməzdi, yol verilməzdi. Çünki Azərbaycan Avropa Şurasının digər üzv dövlətləri kimi bir müqavilə bağlamışdır ki, insan haqları, fundamental insan haqları, yəni sərbəst toplaşmaq və fikir azadlığını təmin etsin. Xüsusilə də Avroviziya mahnı müsabiqəsi dönəmində bunu etmək çox vacibdir. And yesterday we also learned from lawyers that up to 30 people were detained during the protest near the public TV, and people were also taken from their homes or detained when they came out from the metro, so they were not able to gather. So we regret this. Deməli, həmçinin dünən mən yəni vəkillərdən 30-a yaxın şəxsin həbsə alındığını öyrəndim. Yəni ictimai televiziyanın qarşısında keçirilən etiraz aksiyası müddətində insanlar hətta evlərindən aparılırdılar və metrodan çıxarkən həbs alınırdılar. Buna görə də onlar toplaşa bilmirlər bir yerdə. Biz buna çox təəssüflə qeyd edirik. At the same time, we also observed the walk of the Sing for Democracy, and we observed that the police did not let them go in the end at the boulevard, and that's in a way a positive step to, and it's important for Azerbaijan to see that it is not dangerous to allow people to peacefully walk and gather and express their meanings and opinions. Biz həmçinin Sing for Democracy, yəni Demokratiya naminə oxu kampaniyasının dinc yürüyüşünü də müşahidə etdik və orada əvvəl polis yəni yürüyüşçüləri bulvar istiqamətinə icazə vermədi getmələrini, amma sonradan icazə verdilər və çox dinc bir yürüyüş baş tutdu və bu bir daha göstərir ki, yəni insanların fikirlərini ifadə etməyi, yürüyüş keçirmələri təhlükəli bir şey deyil. Artıq beynəlxalq təşkilatlar Eurovision'dan sonra Azərbaycanda repressiyaların olmalarını güman edirlər. Siz necə?
Eurovision'dan sonra Azərbaycanda monitorinqlərini davam etdirəcəksiniz mi? Human rights organizations are expecting repressions against journalists and defenders and opposition after Eurovision Song Contest. Will you be in Azerbaijan and observe the situation after Eurovision? Yeah, we will come back in June to Azerbaijan, and we are constantly monitoring and working with partners in Azerbaijan. So yes, we will follow the situation and be in contact with all our partners. We also we already have and will call upon EBU, the European Broadcasting Union, to follow up, to really state their concern about the freedom of expression in Azerbaijan, and also to make sure that they will not just leave when the Eurovision is finished. And we hope that also the international attention will remain, so people will know what is going on here, because that's a protection in itself. Biz bura iyunda qayıdacağıq, yəni Azərbaycana iyunda qayıdacağıq. Amma bu müddətdə də, yəni burada olmadığımız müddətdə də buradakı əməkdaşlarımızla əlaqə saxlayırıq. Biz daima yəni ki vəziyyəti müşahidə edirik və bundan başqa biz Avropa Yayım Birliyinə, yəni ki Azərbaycanda fikir azadlığının vəziyyəti ilə bağlı bəyanatlar eləməyə və bizimlə yəni bu sahədə əməkdaşlıq eləməyə çağıracaq. Yəni biz istəyirik ki, Euroviziyadan da sonra Azərbaycana beynəlxalq diqqət bitməsin. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Hər ikinizə təşəkkür edirəm. Thank you for visiting us in our studio. Thank you both. Bugünkü qonaqlarım İnsan Haqları Evi Fondunun regional meneceri Bonde və regional koordinatoru KATERİNA Şpasova idi. Sağ olun.